Salam hörmətli izləyicilərimiz. Bildiyiniz kimi bir çox xəstəliklərin başlanğıc mərhələdə aşkarlanması müayinə zamanı daha yaxşı nəticələr əldə etməyə imkan verir. Buna görə də profilaktik müayinələrə ciddi yanaşmaq lazımdır. Belə müayinələrdən biri də süd vəzlərinin ultrasəs müayinəsidir. Süd vəzlərinin ultrasəs müayinəsinin çoxlu müsbət cəhətləri vardır. Müayinə qeyri-invaziv, ağrısız, yüksək informativ və əks göstərişsizdir. Müayinə siklin birinci yarısında aparılır. Əgər pasiyent hormonal kontraseptiv qəbul edirsə və ya menopauzal dövrdədirsə, müayinə siklin hər hansı bir günü aparıla bilər. Müayinə zamanı vəzi toxumasının strukturu və patoloji törəmələri qiymətləndirilir. Həmçinin ultrasəs vasitəsilə patoloji törəmələrdən daha detallı diaqnostika üçün funksiyaya götürülə bilər. Profilaktik müayinə ildə bir dəfə aparılmalıdır. 50 yaşdan yuxarı qadınlar üçün ildə 2 dəfə. Müayinəyə öncədən heç bir hazırlıq tələb olunmur. Profilaktik müayinələrdən başqa, ultrasəs müayinəsində birbaşa göstərişlər vardır ki, bunlara aiddir. Vəzinin ölçüsünün, formasının, strukturunun dəyişilməsi, vəzini əhatə edən dəridə olan dəyişikliklər, gilə və gilə ətrafı toxumanın sərtləşməsi, gilənin içəri dartılması, gilədən selikli, qanlı, irinli ifrazatın gəlməsi, vəzi böyüdülməsi məqsədi ilə qoyulan implantlara nəzarət, iltihabi dəyişikliklərə profilaktik məqsədlə müalicə zamanı nəzarət, hamiləliyə hazırlıq, limfatik düyünlərdə, qoltuq altı, körpücük altı, körpücük üstü limfatik düyünlərdə böyümə, digər müayinələr zamanı aşkarlanan törəmələrin qiymətləndirilməsi.